Assalamu alaikum, kanalımıza abone olanları, kanalımızın yokmalları. Ürgenç Rai Center'da ben tarafımız Şavaz. Şunu Xorazm Elite House salt duran üyelerden iki kanalı üy satıladı. Yani xanadanın iyisi. Hazır sizler hemmesini düşündürüp aytıp ötedi bir hata. Assalamu alaikum, emmege. Kvartinamız 60 kvadrat, iki kanalı, 5. etajdan balkonlu. Kvartiramızı условияләре ремонт, без ремонт, хәзер görüb ötəsizlər. Pulu narxını айтып ötsək, narxını айтып ötəsiz. Narxı 290 milyon som gəlişəmiz. Bunu maşina barterə verişimiz mümkün. 50% pulu olsa 50%-ni kredit atıb verişimiz mümkün. Kredit atıb versə oladı, həm özünüz yaddaşıb dağoramız. Dağoram atıb verəmiz, həm də sən maşın ilə barterə olsa, maşın ilə barterəm qılar. Barterəm qılınaradı. Yəni bu üyləri azı sifətlərinə aytıb ötədən olsaq, liftləri, elit hozlu liftləri, 3000 don lift, 24 saat işliydi. Həm də sən domumuzu вообще мындай аккуратный алны мустахкам сагалла өзләре язы içindən görüb ötəsizlər paxsalar amkanın zor ən yaxşı tərəfi nə Xorazm Rai Center büyük bazardan bir gedədə bir 5-10 modluq yol ha 5 modluq yol yanımız ilə Şavat yol yan tərəf Şavat yolu ilə görərsən pəslər yan mağazam oladı yaxında bir yerdə kəndə şəhər bol şəhərə qoşulub kitə də belə ən əsasısı həm maynamız yola qarağa həm maynamız ana 3 ayın ayında ilə Kendisi balkon, ana spalya. 3 aylığımızda mı yola karabı? Dostlar videonun ahırında çelde görseydiler, üyü işlerinden görsüp çöntürüp ötemiz. Ben ağzı doğumlu arayan tarafından girilirdi, şu an tarafından girip görsüdemiz. Yürünlerse. Dostlar yani doğum arka tarafından öttük, birinci padiz. Tak, ben de parkofkelerden problemi yok abi. Yok, parkofkelerden problemi yok. Balalar meydan çesem, akuratın çıraylı. Hem de sen özünün elde tarafları polunun bitken, çıraylı. Ken eşkimiz domofonlu, liftimiz 24 saat işliydi liftlerimiz. Podyezlerin hem şaraitleri zor. Özü dom akurat mı? Ben tarafta yine görtüranlar için yeşil medallara mı boyun? Ekeli tutturdu. Gel öyle kan görsü, bir çan taraflarından görsü bötemiz yine. Dostlar, kvarteralımız 5. etajda joylaşkan. Lifti doğrusu görtüranlar için podyezlara mı geng? Şinem, pəsləyinə muramur. Yəni, kvarteramıza girəmiz. İşlərin sifədlisindən qoyulğan. Gəngən, elektro montaj işləri bol tutdu. Eks oğda doğru remonta təyər boyu tutdu. Bən tərəfimizə sanüzel, duş, tuvalet getərədi. Bən tərəf Spani. Spani, xolağın nətib qoyarədi, zalı spani basarədi özü. Alqamadan uçuruzuna qarab, aynalara minə sifədlisindən ak aynala qoyulğan yola qarab tutdu yenə. Narxam zakonin, şıqalan narx. Bir yeri şunda yenə kuhnya buladı. Yan tərəfdə yenə balkonlaram. Balkonlaram geyin yenə çıxıb. Şaharı tam aşağı qısaqla buladı yenə doğru. Prihoşkələrəm, geyinə görtürəqələrəm istəyəm. Dəyanışında zal bulamın? Zal. Zalam ilə ullu ilə patalıqlarım bələnd ilə. Həmmən ərsə sifət əzib içədiliyəm, köpçülük bilədi. Xorazm Elite House hazırki gündə yaxşı kuruluşları sifətinə itibar bərib, kurub tapşır tutdu domları öz vaxtında. Şunda bunu narxınama itib ötsək durur, narxınama itib ötsək bunu. Ona narxına gəlib ötsək 290 milyon som. Narx pul buladığım olsa gələcəyimiz üstündə cəni. Əgər maşınlar olsa maşınlarla barterə çıxışımız mümkün. Kən gələşkən narxını 50%-ni versə 50%-ni kredit əmətib bərişimiz mümkün. Offline-ə dokumentları həmməsi staf, həmməsi üzüm adımda. Kvartiramızı özü həmmə xanasının aynası köçə tərəfə, yol tərəfə qarağa özlərinizi götürsülər sifətinə gəb buluş mümkün əməsi var ki. Yəni, paxsalaram zor salıngan 50, 60 santı, 65 santı salıngan. Gəb yox sifətinə var ki. Şünəli, ekran aslında telefon nömerlərini qaldıram deyələrini, deyəm ola ola qaçıqasla. Palasazlaşı 50% töləsəyizlə kan yetməyənlə duray, maşınlazı olsa barter. İşqalıb ekranda qasındakı telefon nömerə uğrasılar, bətəfsizli məlumatları alabərəsilər. Hər qıl tölə usulları boyuna.